Dostlarım, salam və kanalıma yenidən xoş gəlmişsiniz. Mənim adım Leyladır və bu kanalda biz təhsil, şəxsi inkişaf və biznes barədə danışırıq. Bugünkü videoda sizin üçün kiçik bir sürprizim var. Deməli, bu bizim giveaway-imiz olacaqdır. Bu bizim back to school üçün mənim hazırladığım çantadır. Belə çox qəşəng, şirin bir backpack-dir. Bunu Target-dən almışam və bu backpack-in içində, ümid edirəm ki, mikrofonum bütün bu səslərdən sizi narahat eləmir. Bu backpack-in içində bilirsiniz nələr var? TikTok-la başlayırıq. Bugün mən Target-dəyəm və bugün Target-də sizin üçün back to school videosu çəkmək üçün gəlmişəm. Və bugünkü videoda biz əslində mən burada maska taxmalıyam, amma ətrafımda heç kim yoxdur deyə taxmıram. Və mən bilirəm ki, indi hal-hazırda məktəbə qayıdış sezonu olduğu üçün bu sizin üçün maraqlı ola bilər. Mən özüm məktəbli olmasam da məktəbi 2011-ci ya da 2012-ci ildə bitirmişəm, səhv eləmirəmsə, yadıma düzgün gəlirsə. Yenə də mən məsələn məktəb alış-verişi üçün bu sezon gələn də çox həyəcanlanıram və çox sevinirəm. Deməli, biz bugün sizinlə nələr alacaq? Essentials, yəni ki, əsas ehtiyacımız olan şeyləri alacaq. Yəni, bu aldığımız əşyaları əslində mən hədiyə eləyəcəm. Əgər hazırsınızsa, gəlin başlayaq. Gəlin təsəvvürümüzə gətirək ki, mən neçənci sinifdə oxuyuram? 6-cı sinifdə oxuyuram və 6-cı sinif üçün alış-veriş eləyəcəyik. Sizə həm qiymətləri göstərəcəm, həm də sizə göstərəcəm ki, nələr almaq istəyirəm. Ümumiyyətlə, o qədər burada seçim var ki, nə alacağımı belə bilmirəm. Yəni, belə baxıram indi, o qədər maraqlı şey var ki. Mən fikirləşirəm ki, deməli, biz əsas məsələ amerikalılar çox istifadə edir. Amerikan crayonlar. Crayon almalıyıq, crayon almalıq. Crayonları bilirsiniz. Siz hansından almaq istəyirəm? Bu belə balaca crayonlardan almaq istəyirəm. 5 dollar 79 centdir. Deməli, bu crayonu alacaq. Gərək özümlə şey gətirərdim. Həmişə yadımdan çıxır onu gətirmək. Deməli, keçirik bu tərəfə. Crayondan əlavə bizə lazımdır əsil qələm. Deməli, qələmlərimiz bu tərəfdədir və mən fikirləşirəm ki, bugün mən bilirsiniz necə bir qələmlər alacağım. Rəngli alacağım ki, hər rəngdən bizdə bir dənə olsun. Rəngli qələmlərimiz. Mənə elə gəlir ki, mən bunu alacağım. İndi isə biz sizinlə, deməli, crayon aldıq, qələm aldıq. Biz sizinlə gedəcəyik. O bir tərəfə görək orada nələr var. Əlbəttə ki, sketch dəftərimiz var rəsm çəkmək üçün. Fikirləşirəm ki, rəsm çəkmək üçün də albom ala bilərik özümüzə ki, albomu istifadə eləyək. Bilmirəm, siz mənə görə bilirsiniz, yoxsa yox. Belə bir albom var burada. Rəngli kağızlı albomlar var, amma bizə adi albom lazımdır ki, biz onun üçün də rəsm çəkə bilək və mənə elə gəlir ki, bu bizə uyğundur. Mənə elə gəlir ki, sketchbook daha uyğun olar. Deməli, sketchbook nə üçündür? İçində rəsm çəkmək üçün və deməli, belə bir set alacağım sizin üçün. Rəngli boya üçün fırçalarımız və bunun boyasını da alacağım. Rəngli flomasterlərimiz. Burada da çox fərqli rənglərdə flomasterlər var. 10 dollara belə bir şarpi set alacağım sizə, göstərim sizə. Burada bütün rənglər çoxsu var demək olar ki. Deməli, dostlarım, Target-də növbəti bir yerə gəldik. Burada bilirsiniz nələr var. Məsələn, belə lövhələr var ki, bunu divara yapışdırırsan və üstündə yazırsan ki, nələr etməlisən, ki, yadına salsın. Məsələn, belə bir şey var. Həftənin 6 gününü göstərir. Buradakı bütün planları yazmaq olar ki, hər gün neynəmək lazımdır. Bunu sizin üçün alıram. Bunu kim qazanacaqsa artıq divarına yapışdıracaq və həftəsini bununla planlayacaqdır. Bütün hər şeyi deməli bunun üstünə qoyuram və dostum, deməli indi biz dəftərlər hissəsinə gəlmişik. Burada çox maraqlı dəftərlər var. Hətta o qədər gözəldirlər ki, özüm də çox, həddən artıq çox bəyəndim. Məsələn, burada baxın, belə bir dəftər tapdım. Buna baxın, üstündə görün, çox fərqli qadın tiplərinin rəsimləri var. Hətta burada görürsünüz, hicablı qız belə var. Bilirəm ki, izləyicilərimin çoxsu müsəlman olduğu üçün bu onlara maraqlı gələ bilər. Məsələn, bu mənim çox xoşuma gəldi həqiqətən də bu dəftər. Belə bir bloknotumuz. Fikirləşirəm ki, əslində bu dəftəri alın sizin üçün. Bunu yəqin ki, sizin üçün alacağım. Əslində bir şey fikirləşdim. Bunu əslində almağın yerinə fikirləşirəm ki, bəlkə belə bir şey alsam daha uyğun olar. Çünki bu kalendardır və bunu hər yerdən asıb istifadə eləmək olar çox. Amma əmin deyiləm, bu da çox maraqlı gəldi mənə. Çünki bunu sadəcə olaraq göndərmək problemli ola bilər. Ona görə biraz qorxuram bunu almağa. Stikerlər. Və indi biz sizinlə nə alacaq? Stikerlər alacaq ki, məsələn,
dərs oxuyanda nəsə yadımızda qalsın deyə onu stikerlərlə yapışdıraq və burada mən tapdım stiker və eyni zamanda bunu əvəz eləmək üçün belə bir həftəlik planerimiz var. Mən belə bir şey götürəcəm. Həftəlik planerdir bu və bu daha yaxşıdır mənə gəlir ki, nəinki bu böyük planer, çünki bunu əslində bir həm asmaq olar divardan, həm özünüzlə istədiyiniz yerə götürə də bilərsiniz. İndi isə biz sizinlə gedək o biri hissəyə baxaq, görək o biri hissədə nələr var. Və dostlarım, indi mən gəlmişəm bura çanta almağa və burada indi çox çətin seçim eləyə biləcəm, çünki çantanı elə almalıyam ki, qalibimiz qız da olsa, oğlan da olsa onlara uyğun olsun. Gəlin görək necə bir çanta almaq olar ki, uyğun olsun. Əlimdəkiləri hələ ki bura qoyacağam. Əslində bilmirəm niyə, amma mənə elə gəlir ki, çox seçim yoxdur. Çantalar üçün heç çox seçim yoxdur. Sarı, bu çox əladır. Bu çox əladır. Bu hər kəsə uyğundur. Bu hər kəsə uyğundur. Deməli Jan Sports the brand. Çox məşhur brendəsində burada çox məktəblilər bunu istifadə edirlər. Dəftər və belə bir papkamız var. Belə dəftər üçün dividerlarımız var. Dərsləri bir-birindən ayırmaq üçün belə bir dividerlar alırıq və özümüz düzəldirik. Özümüz üçün dəftər düzəldirik belə. Mənə elə gəlir ki, bu daha maraqlı bir set olacaq, nəinki hazır dəftər almaq. Belə dostlarım, mən indi gedirəm check-out eləməyə və hər şeyi ödəyib buradan çıxacam artıq. Və bugünkü videomuz əlbəttə ki, back to school videosudur. Məktəbə qayıtmaq üçün mənim məsləhətlərim, necə hazırlaşmaq lazımdır, bu ili uğurlu keçirmək üçün nələr eləmək lazımdır, mənim məsləhətlərim. Ona görə artıq evdə görüşərik. Və çantanın əlbəttə ki, özü. İndi bu giveaway çantasını bura qoyuram. Burada arxa planda dursun, bizi gözləsin və indi mən videonun axırında başa salacağım ki, ümumiyyətlə bu giveaway çanta ideyası haradan gəldi, hara gedəcək, kimin olacaqdı və s. Amma ilk öncə telefonuma mesaj gəlib gözləyin ona baxın. Gəlin başlayaq. Ümumiyyətlə fikirləşirəm ki, sezonda biraz gecikmişəm əlbəttə ki, sentyabrın artıq axırıdır və mən indi back to school videosu çəkirəm. Amma fikirləşirəm ki, həmişə gec heç nədən daha yaxşıdır. Ona görə bugünkü videonu çəkmək istədim sizin üçün. Ümumiyyətlə mənim üçün back to school sezonu, məktəbə qayıtmaq filan mənə çox yaxşı təsir eləyir. Çünki bu məni belə deyək də planlı bir rejimə salır bütün il boyunca. Amma artıq məktəbə getmədiyim üçün, universitetdə oxumadığım üçün həyatımda akademik il deyilən bir şey yoxdur. Amma bilirəm ki, bir çoxlarınızın var. Ona görə də fikirləşirəm ki, bu video sizin üçün faydalı olacaqdır. Bugün sizinlə bilirsiniz nə haqqında danışmaq istəyirəm. Mən olsaydım nələr eləyərdim? Məsələn, universitetə başlamazdan əvvəl, məktəbi başlamazdan əvvəl, ilin başlanğıcında ümumiyyətlə nələr eləyərdim ki, özümü bütün il boyunca daha produktiv və daha motivasiyalı və daha disiplinli hiss eləyim. Ona görə gəlin elə birinci punktdan başlayaq. Birinci deyəcəyim punkt bəlkə də çox akademik və ya çox belə işlə bağlı, universitetlə bağlı səslənməyə bilər. Düşünürəm ki, bu birinci punkt ümumiyyətlə hər şeydən əvvəl birinci bu punktu düşünmək lazımdır və mənim birinci punktum, bilirəm çox indi qəribə səslənən şey, budur ki, özümüzü bağışlamaq və hal-hazırda özümüzü olduğumuz kimi qəbul eləmək. Nəyə görə mən sırf birinci bu punktu demək istəyirəm? Çünki bir çoxlarımız sinifdən sinifə keçəndə, kursdan kursa keçəndə və ya universitetə qəbul olduqdan sonra hiss eləyə bilərik ki, bəzən yeni il başlayır, amma artıq çox gecdir. Çünki mən keçən il kəsirlə bitirdim ilimi. Mən yetərincə yaxşı deyiləm, çünki keçən ildən və ya imtahandan balım 600-dən biraz aşağı oldu və ya özümüzü olduğumuz kimi qəbul eləyə bilmirik və deyirik ki özümüzə nə vaxt mən ideal olanda onda mən özümü sevəcəm, onda özümü olduğum kimi qəbul edəcəm və ya hansısa kəsirlərimiz üçün, hansısa universitetə qəbul olmadığımız üçün ilk dəfədən, ideal olmadığımız üçün özümüzü bağışlaya bilmirik. Və ilin başlanğıcında mənə elə gəlir ki, ən önəmli mindsetlərdən biri budur ki, insan özünə desin ki, mən ideal deyiləm. Keçən ildə mənim kəsirlərim ola bilər. Keçən il mən ən yaxşısını eləmədim. Yəni ki, əlimdən gələnin ən yaxşısını eləyə bilmədim. Nələrsə yaşadım, depressiyaya düşdüm, emosional oldum, həyatımda nələrsə baş verdi, ayrılıqlar, bizneslə bağlı problemlər və s. Fərq yoxdur indi. Kimin həyatında nə baş veribsə, mənim həyatımda nə baş veribsə bilirsiniz hamısını.
Amma mən hal-hazırda indiki momentdə ideal olmadığımı qəbul edirəm. Necə varamsa özümü belə qəbul edirəm və inanıram ki, indən sonra mən ancaq inkişaf edəcəm və yaşadığım bütün problemlər, bütün neqativ hadisələr, bütün bu ağrılar mənim inkişafım üçündür ki, mənim bu dünyada ruhum inkişaf eləsin və mən bu həyatı özümü daha yaxşı başa düşüm. Və bu ən başlanğıc nöqtədir. Qətiyyən özünüzə deməyin ki, mən keçən il onsuz da kəsirlə bitirdim, gör ki, bu il nə edəcəm? Və kimsə bunu sizə deyə bilər, deyə bilər ki, nə olsun ki, sən universitetə qəbul oldun, amma heç 600 bal belə yığa bilmədin. Amma bu haqda düşünmürük biz belə. Biz deyirik ki, mən əlimdən gələni elədim, əlimdən gələni elədiyim üçün özümlə fəxr edirəm və artıq bugündən etibarən yaşadığım çətinlikləri özüm üçün bir fürsət olaraq görürəm və bu ili maksimum pozitiv, ümidli inancla başlayıram. Ona görə bu bizim ən birinci hissələrimizdən biri olacaq. Bundan əlavə isə biz keçirik mənim ikinci məsləhətimə, ili necə başlamaq lazımdır. Ümumiyyətlə, mənim ikinci məsləhətim belə olacaq ki, bu ili başlamaq üçün, məsələn, əgər siz universitetə qəbul olmuşsunuzsa və ya məktəbdən növbəti sinifə keçirsinizsə, məktəbin ilk həftəsində o ki, sizə veriləcək syllabus, düzdür, dərslərin siyahısı, kitabların siyahısı və s. Əgər bu syllabusu, bu siyahını əvvəlcədən əldə etmək şansınız varsa, onu əvvəlcədən əldə eləyin və buna görə də alışverişinizi ona görə planlayın. Məsələn, əgər siz əvvəlcədən biləcəksiniz ki, sizin 8 dənə dərsiniz olacaq və ya 9 dənə fənniniz olacaq, artıq siz biləcəksiniz ki, təxminən mənim 9 dənə dəftərə ehtiyacım olacaq və ya 9 dənə fərqli papkaya ehtiyacım olacaq, düzdür? Hər bir halda mən olsaydım, alışverişimi məktəbin ilk həftəsi eləyərdim. Yəni, başlandıqdan sonra, nəinki başlandıqdan əvvəl. Çünki bəzən biz alış-verişi eləyirik, amma əslində beynimizdə tam olaraq o formalaşmayıb ki, bu il ərzində bizi nələr gözləyir və bəzən aldığımız bəzi şeylər lazımsız ola bilər və biz təkrardan alış-verişə getməli ola bilərik, hansısa çatışmayan məhsullar üçün. Belə deyə bilərəm ki, əgər alış-verişinizi eləmişsinizsə, mütləq geri qaytarmaq üçün resitlərinizi saxlayın. Əgər alış-verişinizi eləməmişsinizsə, bap yaxşı, məktəbin ilk günündə sadə bir dəftər qələmlə gedib, həmin gün sizi, məsələn, tanışlıq günü olur da, orada başa salırlar ki, bu il nələr olacaqdı, nələr gözləmək lazımdır, nələrə ehtiyacınız olacaq və o həftə ərzində alış-verişinizi dəqiq şəkildə eləmək belə məsləhət görərdim. Növbəti demək istədiyim, sizinlə paylaşmaq istədiyim ən önəmli məqam əlbəttə ki, bu akademik il ərzində maksimum dərəcədə nə vaxt ki, siz öz universitetinizə, məktəbinizə gedirsiniz, eyni zamanda planlama ki, mən ümumiyyətlə hal-hazırda elədiyimi nəyə görə eləyirəm, hansı məqsədlər üçün eləyirəm, gələcəkdəki planlarım nədir, təhsilimi və ya karyeramı harda davam elətdirmək istəyirəm, bu haqda düşünməyə başlamaq və mən elə gəlir ki, əlbəttə ki, bu kanala baxan bir çoxları beynəlxalq olmağı çox sevir, dünyaya səyahət eləməyi çox sevir, dünyanın vətəndaşı olmağı istəyirik çoxlarımız, mənə belə elə gəlir ki. Ona görə düşünürəm ki, bu il ərzində siz deyək ki, həkim olmaq istəyirsiniz və fizika oxuyursunuz deyək ki, də biologiya, kimya bunlara fokuslanmışsınız. Amma eyni zamanda da hər hansısa bir karyera yolu seçmişsinizsə, fərqi yoxdur. Bunu bilin ki, ingilis dili ən önəmli məqamlardan biri olacaq. Hər hansısa bir karyera yolunda, əgər siz beynəlxalq şəkildə uğur əldə eləmək, dünyaya çıxış əldə eləmək istəyirsinizsə, həmişə bunu deyirəm, sizin bu həyatda 2 dənə pasportunuz olacaq. Bir xarici pasportunuz, biri isə ingilis dili. Və buna görə də mütləq şəkildə Dilbilin yeni web saytına gedirik və baxırıq, görün, necə gözəl web saytı qurmuşuq bu dəfə. Çox gözəl Amerikalı müəllimlərimiz var, çox gözəl proqramımız var. Yəni, proqramımız o qədər gözəldir ki, Amerikada yaşayan xaricilər belə ingilis dilini Dilbildə öyrənirlər. Təsərinizə gətirin və bu mənə çox fəxr hissi yaşadır. Ona görə də mütləq şəkildə bu il hər nə də oxusanız, hər hansı sahəyə də yönəlsəniz, deyək ki, siz peşə məktəbində oxuyursunuz və avtomobillərin mexanikasını oxuyursunuz. Fərqi yoxdur. Heç də o demək deyil ki, siz hansı şirkətin CEO-su olmaq üçün ingiliscə oxumalısınız, xeyr. Deyək ki, tibb bacısı olacaqsınız, tibb qardaşı olacaqsınız, fərqi yoxdur. O hissədə belə mütləq şəkildə ingilis dilini əlavə eləmək lazımdır həyatımıza və həyatımıza o beynəlxalq xaricdə olmasaq belə o xarici həyatımıza gətirmək lazımdır. Və mənə gəlir ki, bunun da eləməyin ən yaxşı yolu əlbəttə ki, Dilbildə üzv olmaqdır. Növbəti məsləhət görəcəyim məsləhət bu olardı ki, ümumiyyətlə,
biz yeni bir ilə başlayanda, yay tətilindən sonra və ya məktəbi bitirib universitetə qəbul olmuşuq deyək ki, o ilk həftə bizim çox yeni tanışlıqlarımız olacaqdır. Yeni müəllimlər, yeni insanlar, yeni sinif yoldaşları və s. və s. Həmin gün məktəbə və ya universitetə gedəndə bir çoxlarımız özgüvənsizliyə qapılır ki, mən indi gedəcəm və orada hər kəs ingilis dilində artıq danışa bilir. Mən indi gedəcəm, yay tətilindən hər kəs gəlib, kimlərsə nələrsə eləyib, mən isə hələ ki, heç nə eləyə bilməmişəm və s. və s. və ya nələrsə eləmişəm, amma onlar yetərli deyil. Özümüzü başlayırıq başqaları ilə müqayisə eləməyə və özümüzü başlayırıq inandırmağa ki, biz başqalarından daha əksik və daha yetərsizik. Məktəbin ilk günü, universitetin ilk günü universitetə gedəndə mənə gəlir ki, belə bir düşüncədə olmaq lazımdır ki, mən xüsusi insanam. Hər kəs kimi mənim özümə görə öz xüsusi hekayəm var və mən bugün ora gedəcəm və mən özümü, öz enerjimi və necə xüsusi insan olduğumu qəbul eləyərək öz enerjimi insanlarla paylaşacağım və onlarla da tanış olacağım, münasibətə girəcəm və yeni dostluqlar, yeni tanışlıqlar yaradacağım. Və bu insanları müşahidə eləmək, müəllimləri müşahidə eləmək, tanımağa çalışmaq ki, kim kimdir, necə dəyişib, nələr olub. Bu çox önəmli bir prosesdir, mənə elə gəlir ki. Və bunu müşahidə elədikcə siz görəcəksiniz ki, həyat necə də rəngarəngdir, hər kəsin həyatında nə qədər fərqli şeylər baş verir, hamımız o qədər fərqliyik, o qədər şeylər negativ və pozitiv yaşayırıq ki, heç kim heç kimə müqayisə heç eləyə də bilməz ki, o qədər biz hamımız fərqliyik, düzdür. Sadəcə olaraq bilmirəm, dediklərim bir məna daşıyır yoxsa yox, amma ağlıma gəldi ki, bu önəmli məsələdir ki, bu özgüvənsizliyi, özümüzü başqasıyla müqayisə eləmək, hətta o dərəcədə ki, məktəbin ilk günündə məktəbə getmək istəməmək, yəni utanmaq, çəkinmək bunları aradan qaldırmağa kömək eləyəcək bu texnika. Mənə elə gəlir. Növbəti danışmaq istədiyim hissə bizim ümumiyyətlə fiziki durumumuz, görünüşümüz, sağlamlığımız, evimiz, bütün bunlardır. Mənə elə gəlir ki, bu heç də o demək deyil ki, sizin öz villanız olmalıdır və ya öz hətta otağınız olmalıdır ayrıca. Yox, əgər siz valideynlərinizlə yaşayırsınızsa, bacı qardaşlarınızla otaq paylaşırsınızsa və ya otaq yoldaşlarınızla otaq paylaşırsınızsa, fərqi yoxdur. Yəni, bu alaca bir künc belə olsa, çox önəmlidir ki, fiziki cəhətdən özümüz üçün o komfortlu, o küncü yaradaq, o bizə necə uyğun onu elə organize eləyək, onu qəşəng düzənləyək. Kim üçün nə vacibdirsə də, düzdür. Balaca bir masa da olsa, böyük bir masa da olsa, bütün qonaq otağı ofisdə olsa, fərqi yoxdur. Onu özümüz üçün pozitiv bir təcrübə eləmək üçün əlimizdən gələni eləmək. Məsələn, hansısa stikerlər qoymaq özümüz üçün, hansılar ki, bizim yadımıza salır vacib mesajları, hansılar ki, biz özümüzə deməliyik və s. Bu, mənə elə gəlir ki, çox önəmlidir. Əlbəttə ki, geyim mövzusunda mənə elə gəlir ki, çox, həddən artıq çox gedib paltar almaq, heç nəyə ehtiyacı yoxdur. Sadəcə olaraq 3-4 dəst özünüzü maksimum komfortlu hiss edə biləcəyiniz paltar, hansı ki sizi özünüzə maksimum dərəcədə komfortlu və özgüvənli hiss eləyir, hansı ki siz geyinəndə deyirsiniz ki, mən bu paltarda özümü çox rahat, çox yaxşı hiss eləyirəm. O paltarları əvvəlcədən hazırlamaq, əmin olmaq ki, onlar təmizdirlər, məktəbin ilk həftəsi sizə əl çatandılar, yəni ki, şkafdadılar, istədiyiniz vaxtı onları götürə bilərsiniz, geyinə bilərsiniz. Bunu planlaşdırmaq da çox önəmli bir məqamdır, mənə elə gəlir ki. Və əlbəttə ki, unutmamaq ki, bütün bu akademik il ərzində bizim beynimiz, fokusumuz, hər şeyimiz bu il maksimum performans göstərməyə fokuslanacaq, uğurlu olmağa fokuslanacaq. Buna görə də çox vacibdir ki, biz bədənimizin qayğısına qalaq. Bu da nə görə önəmlidir. Yenə də deyirəm, heç də vacib deyil ki, siz pilatesə gedəsiniz və ya yogaya dərslərinə yazılasınız və ya gedəsiniz idman zalında üzvlük alasınız. Sadəcə olaraq öz evinizdə belə, kiçik bir küncdə belə, YouTube-da videolar qoyaraq gündə yarım saat belə olsa bədəninizə o aktivliyi vermək, o idmanı vermək, bədəninizin qayğısına qalmaq və əlbəttə ki, bu hissəni hələ mən özüm həll eləməmişəm, amma onun üzərində çalışıram. Sağlam qidalanmaq, əmin olmaq ki, səhər yeməyimizi mütləq şəkildə yeyirik, əmin olmaq ki, uzun saatlar ac qalmırıq, əmin olmaq ki, dietamızda fərqli yeməklər var. Bunun üzərində mən hal-hazırda özüm çalışıram, amma məsələn, əvvəllər mən buna heç fikir vermirdim, həyatımda heç cür idman yox idi və s. Amma hal-hazırda bu mənim üçün çox vacibdir və mən nə qədər də çox işləsəm, başım qarışıq da olsa, layihələrim də olsa, mütləq bilirəm ki, idman mənim prioritetimdir, mənim bədənimin buna ehtiyacı var və mən bədənimə bu ehtiyacı mütləq şəkildə verirəm.
Belə, bu da mənim növbəti məsləhətim olardı. Növbəti mənim sizinlə paylaşmaq istədiyim məsləhətim psixoloji sağlamlıqdır. Bilirsiniz, həmişə bu haqda danışıram. Bu il ərzində bizim uğurlarımız, uğursuzluqlarımız olacaq, yaxşı pis qiymətlərimiz, məktəbdə müəllimlərlə, sinif yoldaşlarımızla hansısa münasibətlərimiz, konfliktlərimiz, yaşayacağımız emosional o böyük böyümə prosesi olacaqdır, düzdür? Hamımız fikirləşirik ki, sentyabrda tam başqa, il bitəndə isə may ayında tam başqa insan oluruq. Bu proses ərzində biz çox fərqli emosiyalar yaşayacaq, fərqli hadisələrlə üzləşəcəyik və mənə elə gəlir ki, bu prosesdə mütləq şəkildə psixoloji sağlamlığımızın qeydinə qalmaq çox vacibdir. Əlbəttə ki, əgər imkan varsa, psixoloq, psixoterapevt yanına getmək mütləq şəkildə, yəni bunun nə dərəcədə önəmli olduğunu mən bilmirəm ki, nə şəkildə deyim ki, hər kəs başa düşsün. Əgər yoxdursa, kitablar oxumaq, videolara baxmaq, psixoloqların hansısa pulsuz materiallarından istifadə eləmək maksimum dərəcədə ki, bəzi şeyləri başa düşməyə çalışmaq, özümüzü başa düşməyə çalışmaq, insanları başa düşməyə çalışmaq və əlbəttə ki, inkişaf eləmək bu akademik ildə çox vacib olacaqdır. Və əgər, məsələn, sizin məktəbinizdə pulsuz psixoloq servisləri varsa və s. ən azından gedib danışa biləcəyiniz kimlərsə varsa, mütləq çox vacibdir ki, bundan yararlanaq. Növbəti danışmaq istədiyim hissə, düzdür, akademik ilə biraz aid olsa da olmasa da əyləncədir. Akademik ilə başlayanda birinci özümüzə çox həddən artıq çox yüklənirik. Mən gündə 25 saat dərs oxumalıyam, gecə gündüz yatmamalıyam. Özümüzə işgəncə eləyirik, özümüzü cəzalandırırıq ki, hansısa nəticə əldə edək. Əlbəttə ki, Nişka, əlbəttə ki, disiplinli olmaq, motivasiyamızı qorumaq, motivasiyamız olmasa belə disiplinli şəkildə hər gün balaca addım atmaq məqsədlərimizə doğru çox önəmlidir. Amma eyni zamanda bədənimizin və beynimizin əyləncəyə də ehtiyacı var. Məsələn, deyək ki, siz 2 həftə çox yaxşı disiplinli şəkildə çalışmışsınız, maksimumunuzu eləmişsiniz və deyək ki, hansısa yaxşı nəticə əldə etmişsiniz, sizə görə yaxşı nəticə əldə etmişsiniz. Mütləq vacibdir ki, bu 2 həftənin sonunda bir əyləncəli nəsə bir şey eləyəsiniz, təbiətə gedəsiniz, restorana gedəsiniz, ailənizlə, dostlarınızla vaxt keçirəsiniz və sadəcə olaraq başqa bir atmosferə yönələsiniz də ondan sonra isə akademik ilinizə geri qayıdasınız və davam eləyəsiniz motivasiyalı. Bu həqiqətən də çox vacibdir, çünki nəsə bir nəticə əldə elədikcə və özümüzü buna görə mükafatlandırdıqca əlbəttə ki, motivasiyamız da çox artacaq və bu da həm də özümüzə qarşı olan sevgi dilinin bir növüdür, belə deyə bilərəm. Belə dostlarım, bugün sizinlə yəni 25 min daha belə məsləhət və nələrsə paylaşmaq istəyirdim, amma sadəcə olaraq bu videonu qısa tutmaq istədim və sizinlə bunları paylaşmaq istədim bugün. Ümumiyyətlə bilirsiniz, bu backpack-i biz giveaway eləyəcəyik. Giveaway-in şərtlərini mən aşağıdakı təsvir qutusunda yazacağam. Bu giveaway daha çox məktəblilər üçündür. Bu giveaway məni nə ilhamlandırdı? Giveaway məni ən çox ilhamlandıran şeylərdən biri bizim Dilbildəki juniorlar klubumuz oldu. Bilirsiniz ki, Dilbildə juniorlar klubu var. Məktəbli uşaqlar 8-14 yaş arası, onlar Dilbildə dərs keçirlər və bizdə orada elə uşaqlar var ki, yəni ingilis dilində elə danışırlar ki, elə bilərsiniz ki, yəni ki, Amerikada yaşayırlar və əlbəttə ki, çox gözəl proqres eləyirlər. Ona görə də bu giveaway daha çox 8-15 yaş arası, yəni 11-ci sinifə qədər yaxşı gəlin o zədə tələbələr üçün olacaqdır, məktəblilər üçün olacaqdır və giveaway-də iştirak eləmək üçün sadəcə olaraq mütləq şəkildə Instagramda Dilbili izləyin. Bilirəm ki, ola bilər ki, Instagram hesabınız valideyninizin Instagram hesabı ola bilər. Bu da normaldır, heç nə olmaz. Dilbilin ən son postunu Instagramda paylaşın storylərinizdə və əlbəttə ki, Dilbili etiketləyin. Bu paylaşımlar arasından biz mütləq şəkildə bir qalib seçəcəyik və bu backpack-i mən Azərbaycana göndərəcəm. İçində TikTok var. İstəsən sizə bir neçə dənə də TikTok oraya əlavə eləyərəm göndərməzdən əvvəl. Belə dostlarım, bu videonu yaxşı ki, sizin üçün çəkdim. Həmişə istəyirəm ki, belə əlaqəmiz olsun. Həmişə istəyirəm ki, çox tez-tez videolar çıxsın sizin üçün. Və bugünkü videomu burada yekunlaşdırıram. Dilbilin səhifəsinə getməyi unutmayın. Dilbilin YouTube kanalında mənim ilk videom çıxıbdır. İngilis dilində necə özünü təqdim eləmək, ona baxmağı unutmayın. Və getdik, yeni akademik il başlayır. Hamımıza uğurlar və növbəti videomda sizinlə mütləq görüşəcəm.